Sasha. Sözlər binəli bayramın sözləridir. Oxuyur aşıq Arif baş keçir. Sağlı sözlü borçalıya bağlısan. Düz ilqarlı aranlısan, dağlısan. Oğuz soylu, nurlu bir türk oğlusan. Şöhrətin yayılıb eləyə qardaş. Başın üstə gəlsə də neçə yaş yaşayın üstə qoysalar da baş daşın üstə vermərəm heç səni selə ay qarda. Bak elle
Qonşu dostlar aradı səni. Zahid müəllim tək tanıdı səni. Binəli dost kimi sınadı səni. Dəyməsin bir teli. Yələk ay qardaş. Bütün qardaşlara can sağlığı, sizlərə xoşbəxtlik.